Hər vaxtın xeyir Azərbaycan. Müstəqil jurnalist, siyasi blogger, Azərbaycan Demokratik Birlik Partiyasının sədri Süleyman Süleymanlı, mən. Yaxın oturun. Bugün sizlərə çox önəmli bir məlumat verəcəm və bu məlumat, belə deyim, Azərbaycan hakimiyyətini çox maraqlandırır. Beləliklə, blogger Manaf Cəlilzadənin həyatı təhlükədədir. Mən bunu özümdən çıxartmıram. Altdan da yazıb qoyacağım, hamınız baxıb görəcəksiniz. Belə ki, Diktator TV-nin təsisçisi, rəhbəri Manaf Cəlilzadə bir gün öncə Diktator TV-də yazı paylaşıb. Yazını sizin nəzərinizə necə var olduğu kimi təqdim edib sonda öz fikrimi deyəcəm. Hakimiyyətin öldürmək istədiyi insanların siyasında adı birincilərdən bəlkə də birinci yazılanın mən olduğum bilirəm. Manaf Cəlilzadə deyir. Onu da bilirəm ki, başda Oğru Əli Paşayev ailəsi olmaqla ümumilikdə ey quldur rejim sizə uzun və yoğun paz soxmuşam. Hansı ki, o pazın bir ucu İlhamın, digər ucu isə Mehribanın və hələ də çıxara bilmirsiniz. Və dostlar, son bir neçə həftədə həm sosial şəbəkə hesablarımın mesaj yerinə, həm də WhatsApp nömrəmə çoxlu sayda ölüm təhdidləri alıram. Manaf Cəlilzadə qeyd edir. Ölüm təhdid edənlərin şəxsən İlham və Mehribanın tapşırığı ilə artıq Almanya, Polşa və bir neçə ölkəyə yerləşdiyindən xəbərim var. Buradan hər zaman dediyim kimi yenə də deyirəm. Mənə qarşı ediləcək sui-qəstin arxasında birbaşa İlham və Mehriban Əliyevalar dayanır. Mübarizəyə davam. Manaf Cəlilzadə, Diktator TV 1 sentyabr 2021-ci ildə bu yazını paylaşmışdır. Mən sonda bir kəlmə demək istəyirəm. SBB Siyasi Blogerlər Birliyinin bütün üzvləri indi qeyd edəcəm. Və Azərbaycan Demokrat Birlik Partiyasının, belə deyim, divan, məclis, heyət üzvlərinin başına hər hansı bir iş gələrsə, hər hansı bir sui-qəsd, avtoqəza, yaralama, kəsmə, öldürmə, doğranma işləri olarsa birbaşa İlham Əliyev və Mehriban Əliyeva Azərbaycan hakimiyyəti məsuliyyət daşıyır. Məsəl üçün, Manaf Cəlilzadə öz yazısında yazıb. Manaf Cəlilzadə, Süleyman Süleymanlı, Qabil Məmmədov, Orxan Ağayev, Elşad Məmmədov və bir neçə dostlarımızın, əgər ki doğrudan da başına hər hansı bir, yenə də qeyd edirəm, altın çizirəm, hər hansı bir sıxıntı bir balaca gələrsə, sui-qəsd olarsa, qəza olarsa, kəsilərsə, vurularsa, ölərsə, doğranılarsa, birbaşa məsuliyyəti İlham Əliyev, Mehriban Əliyeva və Azərbaycan hakimiyyəti daşıyır. Bu videonu çəkdim bugünkü tarixdə, ayın ikisində. Qoq alsın məndən, belə deyim də, bütün YouTube-da olan insanlara xatirə və o insanlar oturub onu izləsinlər, bilsinlər ki, məsələ söhbət nə yerdədir. Pas TV-də qalın. Sağ olun.